deyir ki, nə bilir ya. Hörmətli qrup üzvləri iş gedir çox Muğanlı kəndində, Qəhrəmanlar parkında, Ağcabəd rayonunun Muğanlı kəndində, Qəhrəmanlar parkında. Allah dəstək olanların canını sağ eləsin. Azərbaycan Respublikası şəhid ailələri, əlillər, müharibə veteranları, müdafiə sədri Cahid Meytiyev. Bəli, bax iş gedir, çox güclü gedir. Bu günlərim bizə çox dəstək olubdular. Muğanlı kəndinin cəmatı, hər birisinə təşəkkür edirəm, eləyənlərin. Və kim bura ələməyi dəstək olur, kim bura dəstək olur, Allah canlarını sağ eləsin. Ağcabədi rayonunun icra başçısı Rafil Hüseynova təşəkkür edirik. Ağcabədi rayonunun icra başçısının birinci mavini Rövşən Əhmədova təşəkkür edirik. Xaliq müəllimə təşəkkür edirik. Və digər rayon idarə rəhbərləri var, idarə müdürləri. Hamısına təşəkkür edirik, dəstək olanlara. Baxın, iş gedir. Çox gözəldir. Artıq yüngülləşir daş. Hər birinizə can sağlığı, uzun ömür. Əziz izləyicilər, baxın, bizim Ağcabəd rayonu Muğanlı kəndində ələməyi fəal qardaşımız, bax, canından keçir, əlindən, əməyindən keçir. Sağ olsun gəncləri, hamısı dəstək olurlar. Bəli. Cənab Ağcabəd rayonu başçısı Rafil Hüseynova təşəkkür edirik bir daha. Çünki özü gəldi, layihəni göstərdi. Seyid Elman. Təşəkkür edilir Masallı Seyid Elmana. Layihənin çəkilməsində fəal köməkliyi var. Bəli, hər birinizə can sağlığı, uzun ömür izləyəcək. Kimin nə ələmək, kimin nə köməyi çatırsa bura, daşdan, qumdan, simetdən, kim nə kömək vermək istəyirsə, Allah canı